Buraxılışımızı davam etdiririk. Son illər Bakıda və bölgələrdə təşkil olunan əmək yarmarkaları işsizlərin işlə təminatı məsələsində effektiv bir mexanizmə çevrilir və artıq müəssisə təşkilatlar işçi çatışmazlığının müəyyən hissəsini məhz bu yarmarkalar vasitəsilə qarşılayırlar. Kış liseyimi bitirmişəm, modelçi dərzilik kursunu. Əvvəllər mağazinlərdə işləmişəm, müxtəlif yerlərdə. Amma bəzi səbəblərdən görə işdən ayrıldım. Qax sakini Natiya Tamazaşviri işdən çıxdıqdan sonra uzun müddət işsiz qalıb. Çox yerə müraciət etsə də müsbət cavab ala bilməyib. Nəhayət, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin təşkilatçılığı ilə keçirilən əmək yarmarkasına üz tutub. Mən də getdim, doldurdum CV-ni və bir təxminən 5 ay sonra mənə zəng eləyib zavodların birində iş təklif elədilər. Mən də gəldim burada, indi fəhlə işləyirəm. İşimdən də çox razıyam, 300 manat alıram. Çox razıyam. İşsiz gənclərin işlə təmin olunması məqsədi ilə ilin sonuna dək 56 şəhər və rayonda əmək yarmarkaları təşkil olunacaq. Əmək yarmarkalarının keçirilməsində əsas məqsəd işə götürənlərlə iş axtaran və işsiz vətəndaşların birbaşa ünsiyyətini təşkil etməkdir ki, bu zaman həm iş axtaranlar, həm işsiz vətəndaşlar, həm də ki işə götürənlər öz tələb və təkliflərinə uyğun işçini və yaxud da ki işi tez bir zamanda, qısa zamanda onlar tapa bilirlər. Yarmarkada iştirak edən vətəndaşlara öz peşə və ixtisaslarına uyğun işlərə göndərişlər verilib. Öz peşəsinə uyğun iş tapa bilməyən vətəndaşların peşə hazırlığı kurslarına cəlb olunublar. Qeyd edək ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Məşğulluq Xidməti bu ilin ötən dövrə ərzində 22 rayonda əmək yarmarkası təşkil edib. May ayında başlanan yarmarkalarda işsiz və iş axtaran vətəndaşlara 513 dövlət və özəl müəssisədən ümumilikdə 6757 vakant iş yeri çıxarılıb. Zümrüd Tahirqızı, Hacı Ömər İsayev, ATV Xəbər.